Hər vaxtınız xeyir olsun. Bugünkü kitab video xülasəmizdə mən sizə məşhur həkim, nevroloq Philip Doyle'nin Neuroplasticity, Your Brain Superpower, yəni neuroplastika, beyninizin super gücü əsərini təqdim edəcəm. İlk öncə onu demək istəyirəm ki, bugünkü kitab xülasəmizdə mən əsasən 4 istiqamətə toxunacağım ki, yazıçı onun haqqında geniş məlumat bizə verir. Birinci hissəmizdə biz ümumiyyətlə neuroplastika nədir? İnsan beyninin hansı şöbələri var? Buna baxacaq. İkinci hissəmizdə biz beynimizi dəyişə bilərikmi? Çünki 1960-70-ci illərə qədər tibdə inanılan elmi araşdırmalar bu idi ki, insan əslində yaşa dolduqca onun beynində olan neuronların sayı getdikcə azalır. Yəni, dolayısıyla bu deməkdir ki, insan artıq yeni bacarıqlar və vərdişlər əldə edə bilməz. Bu nə qədər doğrudur, biz buna baxacaq ikinci hissədə. Üçüncü hissədə isə mən bugünkü zamanəmizdə əslində çox insanların əziyyət çəkdiyi bir sıra psixoloji pozuntular, bunların səbəbləri və neuroplastika buna necə baxır və həlli yolları necə ola bilər ondan danışacağım və nəhayətində dördüncü hissəmizdə mən sizə həqiqətən də bəzilərimizin belə deyək, önəm vermədiyimiz idmanın beynimizə olan əhəmiyyətindən danışacağım. Həkim Philip Doyle'ın kitabının birinci hissəsini ümumiyyətlə beynin hissələrinin araşdırılmasına sərf edib. Yəni, dolayısıyla bu günləri biz beynimizə baxsaq, burada bizim beynimiz 3 hissədən ibarətdir. Bu neurokorteks dediyimiz frontal lobe, yəni ön beyin, daha sonra isə orta beyin dediyimiz limbik sistem və nəhayətində beynimizin, belə deyək, başımızın arxa hissəsində olan qorxuya və təhlükəyə cavabdeh olan ibtidai beynimiz. Yəni, buna biz bəzən amigdala deyirik. Və amigdala yeri gəlmişdən çox kiçik hissədir beyində. Philip deyir ki, ilk öncə biz başa düşməliyik ki, beynimiz əslində nə dərəcədə əhəmiyyətli orqandır. Baxmayaraq ki, bədənimizin cəmi 2%-ni təşkil edir. Lakin beyindən bədənə gələn siqnallar demək olar ki, bizim 80% bugün gördüyümüz işlər, verdiyimiz qərarlar və s. cavab deyildi. Çox maraqlı məqam bundan ibarətdir ki, mən istəyərdim sizə Philip Doyle'nin beynimizdə olan milyardlarla neuronların, hüceyrələrin birini götürərək onun tərkibini izah etməsidir. Şəxsən mən bu kitabı oxuyanda özüm həqiqətən də bir neuronun nə qədər sirli bir varlıq olduğunu üzə çıxarmaq oldu. Dostlar, Philip'in də dediyi kimi əslində beynimizdə milyardlarla neuronlar olsa da, bu neuronlar bir-biri ilə birləşərək şəbəkə əmələ gətirir və məhz bu şəbəkənin nəticəsində bizim beynimizdə düşüncələr, vərdişlər, fikirlər, hətta asılılıq belə yaranır. İki termin vardır. Bunlardan birincisi neurogenesisdir. Yəni, bizim beynimizdə hər dəfə yeni neuron yarananda bu prosesdə neurogenesis deyirik. Neuronların isə bir-biri ilə əlaqə qurması sinaptogenesis adlanır. Yəni, bizim beynimizdə milyardlarla neuron olsa da, amma trilyonlarla onların əmələ gətirdiyi şəbəkə vardır. Maraqlı olan bir digər məqam bundan ibarətdir ki, bu neuronlar bir-biri ilə əlaqəni eyni ilə insanların bir-biri ilə qurduğu əlaqə şəklində edirlər. Məsələn, ola bilsin ki, biz digər insanlarla dil vasitəsilə əlaqə saxlayırıq. Neuronlar isə bir-biri ilə elektrik vasitəsilə və kimyəvi maddələr vasitəsilə əlaqə saxlayırlar. Dolayısıyla nə demək istəyirəm? Əgər insan beynində və yaxud da ki, insan hər hansısa bir xoş bir təsirat yaşayırsa, onun beynində olan iki neuron bir-birinə elektrik şəkildə
bağlanır və bu bağlantıdan bəzi kimyəvi, chemicals dediyimiz kimyəvi maddələr, məsələn, deyək, xoşbəxtlik hormonu olan serotonin və dopamin yaradılır. Əslində, bu neyronların bir-biriyinə şəbəkə o qədər sürətli baş verir ki, biz insanlarla aramızda o şəkildə sürətli kommunikasiya və yaxud da ki, münasibət qura bilmirik. Və bir çox insanların əslində öyrənmək dedikləri, yəni vərdiş formalaşdığı dediyi məsələ də budur. Yəni, insan beynində olan bir sıra neyronlar, əgər insan bir hərəkəti təkrarən davamlı şəkildə edərsə, o neyronlar ətrafında olan oxşar neyronları artıq bir-birinə cəlb edirlər. Və bu prosesdə, dediyim kimi, elektrik şəklində bir-birinə toqquşur. Əgər təəssürat müsbətdirsə, o zaman xoşbəxtlik hormonları ifraz olunur. Əgər təəssüratımız mənfidirsə, o zaman yəni, mənfi stres hormonları deyək ki, ixrac olunur. Məsələn, siz əgər bir maşın qəzası keçirmişsinizsə və öncə heç vaxt bu cür təcrübəniz olmayıbsa, ilk dəfə olaraq yeni neyronlar yaranır beyninizdə və bir-birilərə şəbəkə əmələ gətirirlər. Amma onların elektriklə birləşməsi nəticəsində bu dəfə müsbət hormonlar deyil, stres hormonları. Məsələn, adrenalin, kortizol və yaxud da digər hormonlar yaradılır. Və bu günləri biz həqiqətən də müsbət və mənfi düşünən insanlara baxdıqda biz kənardan olaraq beynimizi, özümüzü bədən olaraq görürük və bəzi hallarda heç başa düşmürük ki, biz nəyə görə günün çox hissəsini negativ düşünürük. Negativ düşünməsinə səbəb odur ki, müəyyən bir dönəmdə sənin başına negativ hadisələr gəlib və o neyronlar bir-birlə o qədər sürətli və təkrar şəkildə birləşib ki, bir nöqtədən sonra artıq şəbəkə əmələ gətirib. Amma bunu dəyişmək olarmı? Elə kitabın canı qanı buradadır ki, neuroplasticity demiş, neuroplastika əslində beynimizdə olan həmin hormonlar, daha doğrusu həmin neyronlar, onlar yaşa dolduqca başqaları ilə əvəz olunurmu? Əvəz olunursa və ondan sonra onlar arasındakı şəbəkə nə şəkildə qurulur? Doktor Philip deyir ki, bu mümkündür və mən sizə bu barədə növbəti hissədə... ...1960-70-ci illərdə psixologiya haqqında araşdırmalara baxsaz, məlum olar ki, insan beyni dəyişməz, fixed olaraq qəbul edilirdi. Yəni, uşaqlıqdan 20-30-40 yaşlara qədər bu həqiqət var idi ki, insan beynində olan neyronlar daima dəyişilir, yenilənir və bir-birilər arasında qurduğu şəbəkə isə daima təzələnir. Lakin 40-dan sonra artıq bir növ degenerasiya dediyimiz artıq neyronların sürətli şəkildə sıradan çıxması və yeniləri ilə əvəzlənməməsi nəticəsində insanda bioloji və fiziyoloji olaraq qocalıq sürəci başlayır və bunun nəticəsində də artıq insan yeni bacarıqlar qazana bilmir və onun, deyək ki, inanc sistemi də o şəkildə daşlaşır və ölənə qədər onunla qalır. Bu, 70-ci illərə qədər inanılan bir inanc idi, lakin 70-ci illərdən sonra araşdırılan insan beynində müasir kompüter tomografiyanın köməyi ilə neyronlar üzərində formalaşdırılmağı göstərdi ki, əslində belə deyil. Hətta insan beynində 70 yaşından da başlayaraq bəzi neyronlar təzələnə bilir. Biz bilirik ki, məsələn, xüsusi olaraq bu günləri psixoloji xəstəliklərdən əziyyət çəkən insanlara baxsaq, depressiya, panik atak, general anxiety deyirlər, həddindən artıq narahatçılıq. Bu tipli insanlarda düşüncə, emosiya və davranışlar həmişə fix olur, yəni dəyişməz olur. Məsələn, onlardan siz soruşsanız, əslində onların özlərini gəmgin hiss etməsinin xüsusi bir səbəbi olmur. Və onlar, mən bilmirəm bu niyə baş verir, sadəcə olaraq mənim artıq həyata marağım yoxdur, mən yaşamaq istəmirəm və nəyə də baxsalar yalnız və yalnız onun qara tərəflərini, negativ tərəflərini görürlər. Təbii olaraq psixologiya elmində bunu bir sıra terapiyalarla bunun səbəblərini üzə çıxardırlar. Məsələn, müasir terapiyalardan gestalt olsun, kognitiv behavioral terapiyası olsun və s. Və nə baş verir ki, əslində bu depressiyada olan insanlar daima olaraq sanki bir negativ dövrədən dairənin içərisində qalırlar. Əslində bu bir başqa mövzudur, amma qısaca olaraq deyim ki, əgər insan negativ düşünürsə,
Əlbət ki, o negatif hiss edəcək və negatif də onun davranışları olacaq. Və bunu çıx havada gəz, dostlarınla gəz, fikrini yayındır deməklə insan bir gecə içərisində təbii ki, depresiyadan qutarmır və onun düşüncələri heç də müsbət olmur. Bunun üçün o bəzi terapiya üsullarında var bu, iradəsini toplayıb özünü necə hiss etməsindən və nə düşünməsindən asılı olmayaraq bir sıra hərəkətlər etməlidir. Yəni, dolayısıyla insanı depresiyadan çıxardan onun düşüncə və emosiyaları deyil, hərəkətlər olacaq. Və neuroscience dərsində bunu təsdiqlədi. Bu cür psixoloji pozuntular keçirən insanların beynini tomografiya qoyurlar və baxırlar ki, biz bilirik ki, insan beyni iki yarım kürədən ibarətdir, sol və sağ olaraq. Sol beyin əsasən daha çox logical, yəni ki, məntiq işləri ilə məşğuldur. Sağ yarım kürə isə daha çox kreativ, deyək ki, hissəmizə cavab verən beyindir. Və baxırlar ki, onlarda, məsələn, insanın sol beynində beynin bir yerində, bir hissəsində, yəni yüzlərlə, minlərlə neyron qrupası var. Və maraqlı olan ibarət ki, bu neyron qrupları bir-birləri şəbəkəni də yalnız eyni şəkildə qururlar. Yəni bu nə deməkdir? Məsələn, sən davamlı olaraq bu neqativ dairədə qalırsansa, bütün günü özünə mənfi ssenariyalar qurursansa, neyronlar təbii ki, həmişə bir-birlə eyni şəbəkə quracaqlar. Və bunu əslində dağıtmağın üçün, yəni müsbət düşünmək üçün bunu ilk öncə biz deşifrə eləməliyik. Onlar arasındakı şəbəkəni qırmalıyıq və qırandan sonra artıq biz yeni neyronlar yaratmalıyıq. Bu birincisi. Və yaradılan neyronlar arasında da yeni şəbəkə qurmalıyıq. Bir növ əslində biz bir çox insanların müəyyən zərərli vərdişlərdən asılığına baxsaq, bunlar əslində bir gün içərisində formalaşmır. Məsələn, narkotik asılılığı olan insanlar bunu yalnızca onlar bu işdən zövq alırlar deyə etmirlər. Narkotikadan istifadə edən insan və yaxud da ki, alkoholdan istifadə edən insanların beynində neyronların qurduğu şəbəkə, bayaq bir digər bölümdə izah etdiyim kimi, onlar arasında elektrik bağlılığından yaranan hormonlar dopamin adlandırılmış həzz hormonları olur. Yəni, dolayısıyla onlar hərəkətin özünə deyil, onun yaratdığı dopamin, onlara verdiyi keyfdən zövq alırlar və getdikcə bu asılığa dönüşür və daha çox neyron artıq bir-birləri ilə əlaqəyə qurur və sən də bunun arxasında sürüklənirsən. Ona görə də baxsanız, münasiz terapiyalarda insanı zərərli vərdişlərdən qurtarmaq yalnız o zərərli vərdişlərə hücum etməklə olmur, o vərdişlərin yanında sağlam vərdişlərin də qurulması eyni zamanda aparılmalıdır. Çünki buradakı neyronları dağıtdığımız zaman həmin o neyronlar ortada qalmamaq üçün mütləq şəkildə yeni şəbəkə qurmalıdırlar. Və o yeni şəbəkədə məsələn idman ola bilər ki, insan artıq həmin o neyronları fərqli şəkildə şəbəkə qurub yeni vərdiş qazana bilər. Ona görə də dostlar, neyron səviyyəsində biz bu psixoloji xəstəliklərdən əziyyət çəkən insanlara baxanda onlar özləri də bilməlidir ki, onların hal-hazırda olan beynində olan negatif düşüncələr bu yalnız bir hadisə ilə bağlı deyil. Bu, onların keçmişdən illərlə beynində bir növ, ingiliscə buna entertain negative thought deyil. Yəni, sanki o negatif senaryoları uşaqlıqdan beynində senari qorublar və əyləndiriblər. Əyləndirə-əyləndirə bax, bu şəkildə artıqca daşlaşmış neyron şəbəkəsi yaranıb ki, onlar da asanlıqla bundan can qutara bilmirlər. Dr. Doyle'nin bizə kitabda tövsiyə verdiyi və şiddətli şəkildə məsləhət gördüyü idman və onun bizim beynimizin neyronların dəyişməsinə olan potensial təsiri barədə danışmaq istəyirəm. Biz bilirik ki, artıq idmanın bir sıra fizioloji, bioloji və psixoloji xeyirləri insan üzərində təsdiqlənib. Amma neyronlar səviyyəsində nə baş verir? Nəyə görə biz düşünürük ki, və yaxud da həkim düşünürük ki, idman etmək sənin beynini neyronlar üçün xeyirlidir? Etdiyi araşdırmalar belə bir nəticəyə gətirib çıxarıb ki, hər dəfə insan aktiv şəkildə idman edəndən sonra onun qan damar sistemi artıq sürətli şəkildə işləməyə başlayır. Yəni, dolayısıyla beynə olan qan daha çox bombalanır və bunun nəticəsində digər bir hissədə dediyimiz neurogenesis hadisəsi baş verir ki, yeni neyronlar yaranır. Yeni yaranan neyronlar öncədən bir-biri ilə şəbəkələşmədiyi üçün
artıq rahatca bu prosesdən sizin xəbəriniz varsa, onları istədiyiniz şəkildə şəbəkələşdirə bilərsiniz. Yəni, dolayısıyla insan idman etdikdən sonra, təbii ki, bu bir gün içərisində vərdisə çevrilmir, amma sən bu prosesi sabah, bir gün, bir həftə, bir ay davam etdikdən sonra artıq o yeni yaranan neuronlar yeni şəbəkələr əmələ gətirir. Və yeni şəbəkələr əmələ gətirdiyi zaman artıq insanda sanki beyində bir cavanlaşma gedir. Və insan sanki anlayır ki, əslində bizim dəyişməz dediyimiz beyin sürətli şəkildə dəyişir. Dostlar, bir məqama da diqqət etməyinizi istəyərdim sizdən. Həkim əslində kitabda bir sıra digər xəstəliklərdən də bəhs edib. Bura məsələn daxildir Parkinson dediyimiz xəstəlik və yaxud da ki, skleroz dediyimiz xəstəliklər və yaxud da ki, epilepsiya dediyimiz xəstəliklər çox maraqlı bir bənzətmələr aparır. Məsələn, epilepsiyadan danışaq, tutmalardan bildirir ki, əslində epilepsiya hadisəsi beyində o qeyd etdiyimiz neuronlar arasında elektrikin zəif olması halında baş verir və hətta ürək tutması da buna bənziyir ki, əgər bədəndən beyinə kifayət qədər qan daxil olmarsa, artıq orada bəzi kapilyarlar partlayır və insan infarkt keçirir. Və bildirir ki, biz bayaq dediyi iki neuron bir-birə elektrik şəkildə əlaqədə olsa da, amma orada spesifik başqa bir hüceyrə var da, bu da myelin hüceyrələri adlanır ki, o bax bu prosesi cavab verdi sanki. Yəni, normal şəkildə bir neurondan digər neurona, buna biz əslində dendrit və aksons deyirik. Dendrit nə deməkdir? İnformasiyanı alan neurondur. Aksons isə informasiyanı göndərən neurondur. Və bunlar arasındakı elektrik bağlılıq myelin adlanan digər bir hüceyrə ilə daha da sürətli şəkildə baş verir. Və bu da bizim vərdişlərimizin daha sürətli şəkildə formalaşmasına yardım edir. Ona görə də əslində epilepsiya dediyimiz və yaxud da ki, digər artıq bizim fiziki məhdudiyyətlər yaradan bədənimizdə olan xəstəliklərdə sadəcə proses budur ki, epilepsiya xəstəsində bax, bu elektrik normal şəkildə fəaliyyət göstərmir. Yəni, neuronlar arasında əlaqələr zəifdir. Hətta bu xəstəliklərdə belə şiddətli şəkildə onlara idman etməyi tövsiyə edirlər. Çünki idman etdikdə dedik nə baş verir? Artıq köhnə neuronlar yeni neuronlarla əvəzlənir və bu yeni neuronlar da bir-birlərlə yeni şəbəkələr qururlar. Bir növ artıq o zəifləmiş və ya da sıradan çıxmış funksiya artıq yeni funksiya ilə əvəz olunur ki, bunun da epilepsiya və digər bənzəri xəstəliklərin sağalmasında böyük bir yardım olur. Cəmi 120 səhifəli olan bu kitabda mən sizə ana məqamları toxundum. Burada mənim diqqətimi cəlb edən bir məqam oldu ki, həqiqətən də bizim düşüncə, emosiya və davranış dediyimiz, yəni psixologiya, sosial elmlərdə sanki kənar davranışlar kimi gördüyümüz məsələlər əslində birbaşa bizim özümüzlə əlaqədardır. Məsələn, çox hallarda siz eşidirsiniz ki, düşüncə əllə toxunulacaq bir şey deyil, ona görə də mən onu kontrol edə bilmirəm. Amma həqiqətən də bu neuronların işləmə prinsipinə baxandan sonra aydın olur ki, əslində o neuronların yaranması, neurogenesis və bir-birlə arasında şəbəkə qurması, sinaptogenesis əslində bizim öz əlimizdədir. Və biz başa düşməliyik ki, hər dəfə yeni vərdiş yaratmaq asan məsələ deyil, bu zaman olacaq, bunun mərhələləri var. Və sən sanki yeni vərdiş qurmaq mərhələsində olanda başa düşməlisən ki, bu beyində olan neuronlar, daha doğrusu neuronlara bir qədər zaman lazımdır ki, rahat şəkildə bir-birləri ilə şəbəkə qura bilsinlər. Və o şəbəkə qurana qədər səbirli olmalısan, amma şəbəkə qurduqdan sonra da inanın ki, artıq istədiyiniz, qazanmaq istədiyiniz, nail olmaq istədiyiniz vərdişlər asanlıqla formalaşacaq. Hətta ondan sonra siz enerji sərf etmədən belə o vərdişlərin müsbət tərəflərindən yararlanacaqsınız. Mən öz təcrübəmdən də deyə bilərəm sizə ki, bu bəzi psixoloji xəstəliklərdən bəzi dönəmlərdə məndə də olub və mənim üçün də çox maraqlıdır ki, insan necə olur ki, o neqativ dairənin içərisində girib oradan çıxa bilmir. Çünki həqiqətən də çox çətindir. Amma bütün bunları anlayandan sonra insan başa düşür ki, o neqativ dairə bir günə yaranmayıb ki, bir günə də itsin. Lakin neqativ dairədən bir-bir biz neuronları çıxartmalıyıq və o neuronlardan yeni şəbəkə qurub istədiyimiz səmtdə istiqamətə yönələ bilərik.
Hər birinizə uğurlar olsun digər kitab xülasələrində. Görüşənə dək.